Üzeyir Bey, ilkin olarak elə az önce benim hakkında bahsettiğim iktisadi sazişten başlamamızı isterdik ki Ukrayna'nın bu sazişe ihtiyacı var idi mi? Ümumiyyətlə, yəni bu 4-cü ilə keçən müharibədə hər iki tərəfin nəfəs almağa, nəfəs dərməyə ehtiyacı var və bu cür sənədlər də, yəni xüsusən ABŞ-la Ukrayna arasında imzalanmış bu artıq dünənləri rəsmən təsdiq olundu ki, bu sənəd imzalanıb. Hərçənd ki, Amerika yenə də öz narazılığını dilə gətirir, amma Ukrayna tərəfi yəni sülh istəyirik və müharibənin bitməsinə tərəfdarıq desə də 50 gündən artıqdır ki, bu cavab Rusiya tərəfindən verilmir və Rusiya hələ də Odessa bizim şəhərimizdir. Bunu Rusiya prezidentinin yaxın ətrafında olan Patrushev kimi, Şoygu kimi məmurlar deyirlər. Odessanı bombalayır, Ukraynanın şəhərlərini bombalayır, raket ateşinə tutur və diqqət yetirdinizsə, Rusiya ordusunun ümumiyyətlə, yəni son vaxtlar hücumları azalıb. Yəni, yalnız Donetsk istiqamətində Rusiya ordusunun müəyyən cəhdləri var. Bəzən hansısa bir məhəlləni, hansısa bir kəndi nəzarətə götürürlər. Amma bu, deyim ki, sizə Rusiyaya strateji hədəflərə çatmağa hələ uzun bir müddət, uzun bir yol keçmək lazım olacaq. Əlbəttə ki, hər iki tərəf öz şərtlərini diktə edir, amma burada daha çox Rusiya tərəfi, yəni iddialı çıxış eləyir. Ukraynanın tərkib hissəsi olan Krımın onlara verilməsi, o cümlədən 4 yaşayış deməli vilayətinin, yəni Ukraynanın böyük vilayətlərinin Rusiyanın ərazisi kimi, hələlik ilkin şərt kimi Krımı tələb eləyirlər. Sonraki mərhələdə sözsüz ki, Krım yəni de onlar... jure digər 4 hakkında bahsettiğiniz vilayet ise de facto Rusiyanın ixtiyarına keçir. Bəli, yəni hələ bu da azmış kimi, yəni bilirsiniz, Mariya Zakharova, Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi dünənləri Estoniyanı hədələyir ki, siz özünüzü yığışdırmasanız, sizin də aqibətiniz Ukrayna kimi, yəni sarsıdıcı işğala məruz qalmış Ukraynanın taleyini yaşayacaqsınız. Bilirsiniz, Rusiya hələ də öz olmayan ağlı ilə, dünya ilə dünyalıq eləmək istəyir. Amma mən bu fikri 3 il bundan qabaq da demişdim, artıq 4-cü ilə keçmişik. Rusiya heç bir strateji hədəfinə çatmayıb və çatmayacaq. Ən kritik dönəmlərdə, yəni əliyalın Ukrayna üzərinə hücuma keçən Rusiya silahlı qüvvələri əgər məqsəd və məramlarına çatmadılarsa, artıq Ukraynanın hərbi sənaye kompleksi fəaliyyət göstərir. Hər gün, yəni dron hücumlarını biz müşahidə edirik. Elə bu günləri işğal altında olan Xerson vilayətində, yəni Ukraynanın endirdiyi zərbələr nəticəsində Rusiyada itkilər verib ölənlər var, yaralananlar var. Hər iki tərəfdən ağır faciələr yaşanır. Təsəvvür edin ki, insanlar ölür, hərbiçilər öz yerində, yəni hərbiçilər bilavasitə odun alovun içərisində olduğuna görə mən yəni o məsələyə çox da diqqət yönəltmirəm. Hər iki tərəf insanlar da bəli həyatını itirir. Bəli, mülki insanlar da bundan əziyyət çəkirlər. Ən dəhşətlisi də körpə, yəni uşaqların bu müharibədən əziyyət çəkməsidir. Amma bu da Rusiya tərəfini durdurmur və Rusiya öz əcaib, belə deyək də, iddialarından əl çəkmir. Və özləri də gözəl bilirlər ki, Ukrayna heç bir halda ərazi itkisi ilə barışmayacaq. Biz bunu dəfələrlə bəyan etmişdik, dəfələrlə bu haqda demişdik və bugün də o sözləri təkrar eləyirik ki, Ukraynada hələ elə bir siyasətçi, elə bir rəsmi şəxs yoxdur ki, o Ukrayna ərazilərini göz görə-görə Rusiyaya təslim etsin. Bəli, burada Amerikanın da müəyyən maraqları var. Bilirsiniz, dünən yox, sıra gün daha doğrusu, ayın 29-unda Trump'ın 100 günü tamam oldu. Bu 100 gün ərzində Trump heç bir məqsədinə çatmadı. İndi 100 gün ərzində heç bir məqsədinə çatmayan Trump'ın komandası növbəti 100 gün üçün hansısa hədəfləri planlaşdırır. Aydın məsələdir ki, Trump hər şeyə biznes gözü ilə baxır. Baxın, Ukraynaya artıq 50 milyon deməli
dollar civarında silah satışı ilə bağlı razılığa gəlib. Yəni bu Trump'ın yanaşmasıdır. Ümumiyyətlə, yəni bu 100 gündən 2 gün keçib də, 102 gün belə deyək, Trump o qədər, yəni ziddiyyətli hərəkətlər, o qədər ziddiyyətli bəyanatlar verib ki, hər iki tərəf də hətta çaşqın qalıb. Siz soruşdunuz ki, bu saziş Ukraynaya və yaxud da Rusiyaya lazımdır. Rusiya artıq Amerikanın hansı zəif damarda olduğunu, yəni gözəl bilir və Putin də öz iddialarını ilə, yəni keçən dəfə 4 saat, indi 3 saat Amerika prezidentinin deməli xüsusi nümayəndəsi Steve Witkoff'la müzakirələr aparırlar. Witkov Kremlə valihliyindən söhbət açır. Orada raketlər uçuşur, binalar dağılır, əskərlər ölür. Bunlar bir-birinə deməli diferambalar səsləndirirlər. Bilirsiniz, dünənləri Trump Rusiya prezidentini ağıllı və hiləgər, yəni adlandırdı. Umlu i xitri, yəni şəklində səciyyələndirdi, dəyərləndirdi. Amma yenə də demək istəyirəm ki, yəni böyük gözləntilər vardı. Yəni bu 100 gün ərzində Amerika Birləşmiş Ştatlarının apardığı siyasətdən müəyyən gözləntilər vardı, amma o gözləntilər özünü doğrultmadı və çox təəssüflər olsun ki, Amerika Birləşmiş Ştatlar kimi 200 ildən artıq dövlətçilik ənənəsi olan bir dövlət də işğalçının ritorikası ilə danışır və işğalçının da fikirlərini səsləndirir. Hətta bir neçə dəfə biz bunun, belə deyək də, həm deyilişinin, sonradan isə təqzibinin şahidi oldu. Bu, Amerika tarixində görünməmiş bir hərəkətlərdir, hansılar ki, Amerika Birləşmiş Ştatlarının hazırki prezidenti, yəni Donald Trump, yəni bu siyasəti sərgilir və açığını deyim ki, Trump'ın apardığı siyasət Amerikanın özündə də çox böyük belə xəyal qırıqlığı yaradıb. Təsəvvür eləyin ki, bu adam ancaq gələn gündən pul, dollar, biznes, yalnız yəni düşüncəsi odur. Yəni müharibə necə İsraillə Həmas arasında davam edirdi, o şəkildə davam edir. Rusiyanın Ukraynaya təcavüzü bir tərəfdən, dünənləri bilirsiniz, bizim deməli yaxın qardaş dövlətimiz olan Pakistan, Hindistanla hansı vəziyyətdədir, yəni gərginlik pik həddindədir. Amerika yenə də dövlət katibinin dili ilə, Rubio'nun dili ilə tərəflərə çağırış eləyir. Hətta bir qədər bundan əvvəl mən Azərbaycan Xarici İşlər Nazirliyindən də deməli bir bəyanat gördüm. Azərbaycan Xarici İşlər Nazirliyi hər iki tərəfə təmkinli olmağı yəni tövsiyə edir. Əlbəttə ki, bu diplomatik bir, belə deyək də, çağırışdır, amma Hindistanla Pakistan arasında mövcud gərginlik, bilirsiniz, dönənləri Pakistan Hindistanın bir məntəqəsini, yəni sərhəddə olan məntəqəsini darmadağın eləyib və yaxın saatlarda hətta ola bilsin, yəni arzu olunmazdı iki nüvə dövləti, yəni bu savaşa girsinlər. Ümid eləyirəm ki, bunun da qarşısı hansısa yollarla alınacaq və konstruktiv tərəflər arasında diyaloq başlayacaq, yəni müzakirələr başlayacaq. Bir sözlə, yəni yenə qayıdıram sualınızın ana xəttinə ki, Rusiya-Ukrayna müharibəsi bir tupikə dirənib. Yəni, nə Rusiyanın, baxın, son vaxtlar hansısa bir böyük bir uğuru yoxdur. Ay, o kənd götürüldü, bu qəsəbə götürüldü. Bunlar hamısı, bilirsiniz, xırda detallardır. Yəni, Ukrayna kimi mən hörmətli tamaşaçılarımıza aydın olsun deyə təkrar da olsa deyəcəm. Yəni, bu günləri Ukraynanın bir vilayəti, yəni bizim Qarabağımızdan hətta ərazisinə görə bəzən 2 dəfə böyük ərazilərdir. Yəni, miqyası təsəvvür etmək üçün mən bu misalı gətirirəm. Ona görə, bilirsiniz, Rusiya bu minvalla Rusiyanın özündə də çox böyük narahatçılıqlar var. Putinin ötən günlərdə Şimali Koreya əskərlərinin Rusiya tərəfdən döyüşdüyünü etiraf etməsi, təsəvvür eləyin. Şimali Koreya liderinin öz cəngavər əskərlərinə, zabitlərinə Şimali Koreyada heykəl qoyacaq. Bu heykəl xəstəliyi də ki, bunların canından çıxmır da. Yəni, Şimali Koreya əskərlərinə, nə bilim,
heykəl qoyduracağını bildirməsi, hələ üstəlik dünənləri Putinin Fransanın o deməli könüllülərin də Rusiya tərəfində döyüşməsini etiraf etməsi bu Rusiyanın gücsüzlüyünün göstəricisidir. Yəni Rusiya görün nə günə qalıb ki, böyük bir Rusiya ordusu Şimali Koreya əskərlərinə ehtiyac duyur, Fransız hərbiçilərinə ehtiyac duyur, miqrantları bazarlardan, küçələrdən toplayaraq hərbi komissarlıqlar vasitəsilə müharibəyə cəlb eləyirlər. Budur Rusiyanın yəni çılpaqlığı ilə ortada olan mənzərəsi. Rusiya bundan nəyə nail olacaq? O ki qaldı indi Rusiya hədə-qorxu gəlir NATO-ya. Hansı güclə, hansı resurslarla? Bu günləri iqtisadi göstəriciləri də çox bərbad vəziyyətdədir. Yəni Rusiya Federasiyası bu günləri yəni istənilən an iqtisadiyyatı default vəziyyətinə düşə bilər. Yəni bugün doğrudan da həm neftdən gələn gəlirlər kəskin azalıb. Rusiyanın deməli işçi qüvvəsi xeyli azalıb, tükənib. Orta Asiyadan və digər regionlardan əvvəllər Rusiyaya gələn insanlar artıq Rusiya bazarlarını seçmirlər. Mən bazar deyəndə alver mənası yox. Yəni bir ticarət tərəfdaşı olaraq bazar. Bəli, əmək bazarı, yəni belə götürəndə də müxtəlif sahələr üzrə gəlirdilər, işləyirdilər, çalışırdılar, amma Rusiyanın yanlış siyasəti yəni ona gətirdi və mən sizə deyim ki, bu siyasət belə davam edəcəyi təqdirdə özləri üçün çox böyük fəlakət olacaq. Baxın, Suriya artıq Rusların bir vaxtlar məskunlaşdığı Latakiya portunu, yəni o limanı fransızlara verdi. Dünənə qədər Putin nə deyirdi? Biz, elə Lavrov da, Putin də deyirdi ki, biz deməli Əş-Şara ilə təmasdayıq, yeni Suriya rəhbərliyi ilə təmasdayıq və danışıqlar normal məcrada davam edir. Baxın, nə qədər yalan demək olar. Bir cümləni də deyim, dəyərli Zülfiyə xanım, hörmətli izləyicilər. Ayın 26-sında, aprelin 26-sında Rusiya Silahlı Qüvvələrinin o sinəsi orden medallı Valeri Gerasimov adlı baş qərargah rəisi elan elədi ki, Kurskda Ukrayna hərbiçiləri tam şəkildə zərərsizləşdirilib, artıq heç kəs qalmayıb. Və dərhal da Ukraynadan təqzib gəldi və dünən Putin özü rüsvayçı şəkildə, biabırçı şəkildə etiraf elədi ki, bu günləri Ukrayna hərbiçiləri hələ də Kursk ərazisində qalmaqdadırlar. Biz onların zirzəmilərdə, ayrı-ayrı yerlərdə səslərini eşidirik və bir nəfər də orada özündə cürət tapıb sual da vermədi ki, nə əcəb səslərini eşidib onları zərərsizləşdirmirsiniz? Bilirsiniz, yalan bu ölkənin, o bilirsiniz, yalancının deyir, evi yandı, heç kəs inanmadı. İndiyə qədər Rusiya o qədər yalanlar danışıb, o qədər yalanlar danışır. Özdə ən ali səviyyədə, ən yüksək səviyyədə yalanları durmadan tirajlayır və ona görə də bu günləri mən yəni Rusiyanın halına sadəcə acıyıram. O Rusiya sevərlər var, xüsusən son vaxtlar Azərbaycandan xeyli belə deyək, Rus sevdalıları çoxalıb. Uğurlar arzulayıram. İnşallah yaxın vaxtlarda 4-cü ilə daxil olmuşuq. Rusiya qüdrətlidir, Rusiya nüvə dövlətidir. Deyəsən, heç bunların üzr istəyirəm ifadəmə görə sizdən və dəyərli izləyicilərdən deyir, arım var, eşşək arısı. Deyəsən, bunların da nüvə silahı var, nüvə silahı var. Adı var, deyəsən, heç silahın özü də yoxdur. Çünki Rusiyanın təhlükəsizlik konsepsiyasına və hərbi doktrinasına görə əgər hər hansı bir ölkənin hərbi qulluqçuları Rusiya sərhədlərini pozduğu təqdirdə Rusiya bilavasitə borclu idi. Yəni ən azından taktiki başlıqlı nüvə silahlarını da yəni istifadə edə bilərdi. Amma 4 ildir biz bunlardan yalnız sərxoş Medvedevdən, sərxoşluqda Medvedevdən geri qalmayan Mariya Zakharovadan və yaxud da Lavrovdan və Putindən eşidirik ki, bizim hansısa qırmızı xətlərimiz var və bayaqları Patruşevun adını çəkdim. Odessanı Rusiya şəhəri sayan bu adamlar Odessanı gecə-gündüz bombalayırlar. Odessa UNESCO-nun ümumiyyətlə dünyanın ən gözəl tarixi şəhərlərindən biridir və təsəvvür edin ki, özləri dediyi şəhəri bombalayırlar və sonra da deyirlər ki, biz qardaşıq, Ukrayna xalqı ilə qardaşıq, biz sadəcə olaraq millətçilərə qarşı döyüşürük. Mən doğrusu bilmədim, millətçilər
döyüş bölgəsindədir, ya Odessada yerləşiblər. Elə əgər Odessadaydılarsa müharibəni o sərhədlərdə və yaxud da öz ərazində aparmağın adı nə idi? Bir sözlə, bilirsiniz necədir? Rusiyaya yaxın olan bütün dövlətlər yəni hər zaman peşman olublar. Mən açığını deyim, qarşıdan 9 may paradı gəlir. Mən şəxsən ötən platformaların birində dedim ki, mən Azərbaycanın orada iştirakını heç arzulamazdım. Bunu mən Azərbaycanı istəyən, Azərbaycanın nüfuzuna görə narahatçılıq keçirən bir Azərbaycan vətəndaşı kimi, ehtiyatda olan bir zabit kimi demək istəyirəm. Bilirsiniz, Rusiya çox bərbad bir belə deyək də, siyasət həyata keçirir. Baxın, Ermənistanda və yaxud da ki, Suriyanı bayaqları mən misal gətirdim. İndi heç nəyə gücü çatmayan Rusiya yenidən Ermənistanda Kaçaryan, Sarkisyan faktorunu önə çıxardır. Yenə də o yaramaz, neydi o? Şarmazanovdur, neydi o? Nə zibil idi? Bizdən Qarabağdan qaçdı. Elə Ruslar qaçırdılar. Yeri gəlmişən biləsiniz ki, Xocalı aeroportundan onu hərbi helikopterlə deməli İrəvana qaçırdılar. İndi yenə də həmin o separatçılar İrəvanda baş qaldırır. O elə belə deyil. Yəni demək istəyirəm ki, o separatizmi Ermənistanda körükləyən, onu yenidən dirçəltməyə cəhd edən, bugün bizə özünü müttəfiq kimi göstərməyə cəhd edən dildə dostumuz, arxada isə belə deyək də əlində xəncər gəzdirən bizim şimal qonşumuzdur. Mən bunu hər zaman demişəm və bunu heç vaxtda yəni çəkinmədən deyəcəm ki, bu başdan ayağa bir fəlakətdir ki, bu günləri dünyada baş verən bu sürətlə silahlanmanın da əsas səbəbkarı rəsmi Moskvanın apardığı o militarist siyasətdir ki, bugün dövlətlər elə Almaniyasını götürək, Fransasını götürək, elə qonşu Ermənistanı götürək, sürətlə silahlanırlar. Bu, əlbəttə ki, həm region üçün çox belə fəlakət, yəni gələcək üçün və ümumiyyətlə, yəni çox təəssüflər olsun ki, qandan heç vaxt susamamış, belə deyək də, Rusiya rəhbərliyi usanmırlar da. Yəni onlar gecə-gündüz yalnız qan axıdılmasının, dağıntıların olmasının, separatizmi dəstəkləməsini belə deyək də, arzusu ilə yaşayırlar. Təəssüflər olsun ki, bugünün reallığı da bundan ibarətdir. Və yeri gəlmişdən bugün may ayının biridir. Mənə gəlir ki, yaxın günlərdə də maraqlı siyasi hadisələr gözlənilir. Həm regionda, bilirsiniz, mayın 7-sində İsrailin baş nazirinin ilk dəfə olaraq tarixdə hələ belə 5 günlük səfər deyilir də. İndi bilmirik 5 gün olacaq, olmayacaq. Az öncə elə bu məsələni biz müzakirə etdik. Bəli, bəli, bir qədər, yəni siz bunu müzakirə etdiniz. Yəni demək istəyirəm ki, dünyada siz nə qədər proseslər baş verir. Ona görə də biz maksimal olaraq dövlətimizin təhlükəsizliyini qorumaq üçün ordumuzu, silahlı qüvvələrimizi hazır vəziyyətdə saxlamalıyıq, ən müasir silah sursatları almalıyıq və qardaş Türkiyə, Pakistan və digər müttəfiqlərimizlə öz müdafiəmizi və təhlükəsizliyimizi etibarlı şəkildə qurmalıyıq və onu inkişaf etdirməliyik. Minnətdarıq sizə Üzeyir bəy, siz o qədər ətraflı danışdınız ki, əlavə bir sualı da verməyə, ünvanlamağa heç bir ehtiyac qalmadı. Dəvətimizi də qəbul etdiyiniz üçün sizə minnətdarlığımızı bildiririk. Təşəkkür edirəm dəvətə görə. Sağ olun, uğurlar. Sağ olun.